kəs də var. Daha çox həssas ola biləcək insanlar var. Hər hansı bir xronik xəstəlik olub da onun fonunda əsəbləşə bilənlər var. Ümumiyyətlə, sosioloji, psixoloji bəzi faktorlara görə əsəb yəni çox insana təsir göstərə bilir və təsir göstərməsi üçün indiki dövrdə daha çox şəraitlər var. O, əsas ondan qaçmaqdır. Çünki faktor varsa, nə istifadə etsən də, onu yenə də gedib ona rastlaşa bilirsən. Və əsəblər sakitləşir, müəyyən saatdan sonra yenə eyni faktorla, eyni proseslərlə üzləşirsinizsə, yenə də əsəb yaranacaq. Və özünün tənzimləmə prosedurları var, onları etmək lazımdır. Ümumiyyətlə, özünün tənzimləmə prosedurları daha çox fiziki aktivlik, idman və yaxud da çox fərqli mütaliələrlə məşğul olub, bir sözlə bu tipli problemlərdən daha kənarda qalmaq olsun. Nevroz asan diaqnoz deyil, stres hamının bildiyi, gərginlik isə daha çox xəstə olmadan da və yaxud xəstəliklərin yanında da baş verə bilir. Bəzən hər hansı bir aşırı əsəbliyin olması, məsələn, qalxana mənzər vəzinin funksional pozunluğu varsa, bu zaman belə özünü göstərə bilir. Bir sıra pasientlər müraciət edir, bağırsağı sanki qrip olub, ishal formasındadır. Araşdırılır, hər şey yaxşıdır, qıcıqlanmış bağırsaq sindromudur. Qıcığı verən də sinirdir. Yəni, sinirlər düzəldikdən sonra bağırsağın da bu funksiyansı, bu problemi düzələ bilir. Elə insanlar var, öd kisəsi diskinezi olur, öd kisəsi daha çox qatlaşır. Elə bil ki, öd kisəsi yığılır, sanki bir yerdə daha gərgin formada dayandığına görə. Həzminə yaxşı baxan bir insandırsa, məsələn, həmişə özünə baxan, amma öd kisəsində yenə də diskineziya əlamətləri var, kisədə yenə də qatlıqlar var. Bunu verəcək əsas işlərdən biri spazmdır. Və yaxud da mədə ilə əlaqədar müraciət edən insanlar olur, yemək tikə sanki buramda qaldı və yaxud da həzimsizlik prosesim var, qəbizlik var, bu tipli proseslər. Bunların da kökündə sinir faktoru daha önəmli rol oynayır. Və məsələn, bəzən qida boru isteriya düşür, globus istericus deyilən xəstəlik var. Sanki hər şey tikə kimi qalır insanların mədəsinin yuxarısında. Amma baxırsan, heç bir mədə xəstəliyi yoxdur, fikir etməm. Yəni, bunların əksəriyyətində mədə problemi, sinir problemi rol oynadığından faktorlar daha çoxdur. Və bir əlavə də bir şey var ki, insanlar var, gərginliyin fonunda yeməyi deyirlər, daha sürətli yeyirlər, çeynəmə azalır, yuxu zamanı daha çox kompüter, telefon vasitələrindən istifadə olunur, o bir daha əlavə faktor, tələsməlik və yaxud da bir yerdən bir yerə daha sürətli çatmaq, o eyni anda başqa bir şeylər düşünmək və bu paylanma hamısı diqqət yayğınlığına, diqqət yayğınlığı da formalaşmadığına görə, cəmləşmədiyinə görə yenə gərginliyə gətirib çıxarda bilər. Necə edə bilərik ki, gərgin ola bilməyək? Necə eləyə bilərik əsəbləri sakitləşdirə bilək heç olmasa? Və bu proseslər kəskinləşərsə, artıq nevroz ola bilər. Psixoemosional stres əksər insanlarda var. Ən çox psixoemosional ağır xəstəliklərdən sonra, xüsusilə onkoloji xəstəliklərdə və yaxud da hər kəsdə hansısa bir xəstəliyin pis xəbəri verilərsə, ümumiyyətlə, bir çox xəstəliklər müalicə olunur. Ümumiyyətlə, pis xəbər vermək də doğru bir şey deyil. Bir də şəkərli diabetlər də deyə bilərəm. Onlar da diabetik neuropatiyadan əziyyət çəkirlər. Ayaqları gizildiyə bilir, əlləri gizildiyə bilir. Ən azı qıcıq olara narahat eləyə bilir yəni. Yuxusuzluğa gətirib çıxarda bilər, yuxusuzluq sonra baş ağrısına gətirib çıxarda bilər. Belə bir kompleksdir. Elə bil ki, bizi idarə edən neyrohumoral sistemdir. Sinirlər və hormonlar. Sinirin işi körlanırsa, hormonun işini dayandırır. Hormon işi körlanırsa, sinirin. Bunlar vəhdət təşkil edir və bunların vəhdəti fonunda insan orqanizmi tam bir formalaşmış olur. Biz əsəbləri sakitləşdirmək üçün çox yaxşı, çox hamımızın tanıdığı bitkilərin adını çəkəcəm və bu bitkiləri rahat şəkildə əldə edib istifadə edə bilərsiniz. Lavanda bitkisi. Birinci cəhə zəif sakitləşdirici, sonra da biraz... Optimalın götürüm, fikir etməm. Sonra hər bir xəstəliyə görə, hətta yuxusuzluq üçün ayrıca hesablayarıq. Əsəb, stres, gərginlik, bu problemlər olan insanlar. Lavanda, melissa, yəni bədrənzotu deyirik biz ona, maya sarmaşığının qozasından istifadə edə bilirlər və ən çox istədiyimiz bitkilərdən biri pişiyotu köküdür. Pişiyotu kökü, melissa, lavanda və maya sarmaşığının qozası. Bu dörd bitki hərəsində bir xörək qaşığı götürülür və yaxşı olar ki, üzərinə hil əlavə olunsun, yarım çay qaşıq hil əlavə olunur
bir xörək, hərəsindən bir xörək qaşığı götürərək 400 ml qaynar suda dəmlənilir. 200 ml gündə 2 dəfə yeməkdən sonra içilir. Uşaqlar üçün bir çay qaşığı götürülür, 300 ml dəmlənilir, 100 ml gündə 3 dəfə daxilə qəbul edilir. Və bu bitkiləri istifadə etmək 28 gün istifadə eləsinlər, yaxşı hiss eləsələr belə istifadə etsinlər. Maqnezium təsirli məhsullardan istifadə eləsinlər. Biz gərginlik, əsəbimiz şəkər olduqda, tərlədikdə maqnezumu itiririk. Onu yerinə qoymaq lazımdır. Maqnezium elə bil ki, bir sinirdən o biri sinirə mesajı göndərir.